Hamını arzuya çatdıran gəmi, məni də arzuma çatdırarsan. Darıxan birinin sönmüş sırağın, arzuya çatdırıb yandırarsan. Mal durma bir sözdə, bir sözdə gəmi, yığım əşyalarımı, hə? Nə edin? Boş ver havanı, nə olursa olsun, tək o insanın yanına gedim. Oturub bir yerdə isti çay içək. Danışsın sakitcə mən qulaq asım, soruşsun Bakıda çox mu darıxdı? Həmin anda özməyi bağrıma basın. Nə gözəl xəyalları qururam gəmi, görürsən, gerçək et xəyallarımı, apar məni özünlə apar. Nə olar, cavabsız buraxma suallarımı. Nə olar, cavabsız buraxma suallarımı.